demədən öncə bir məqamı demək istəyirəm. Hmm. Keçən həftə bizim verişimizdə qonaq olmuşdu. Sizin bilməm indi dostunuzdur, yoxsa dostunuz deyil, Lətfə Soyuz. Uu, çox yaxşı dostumdur. Lətfənin əlindən mən heç evdə otura bilmirəm. Gündə yığır ki, haradasan, gəgədə filan yəndə oturaq filan. Nə deyirdin, məndən nəsə danışdın? Bəli, mən keçən dəfə sual verdim. İndi axır vaxtlar zənginləşmirəm. Lətfə sual verdim ki, Lətfə xanımdan salamlayıram. Sual verdim ki, sizə bir neçə nağıl personajın adını çəkəcəm. Siz oradan o personaja uyğun show biznesdən kimi oxşadırsınız? Bir neçə adlar çəkdim. Bir də sual verim ki, show biznesin Buratinos kimdir? Qayıtdır Əvan Qarayev, özə 100%. İndi Lətfəyə sual var. Yox, Lətfə. Bəlkə mənim sualımı qoymasam onu da qoyardım da. Yox, mən adınızı qoymamışdım ki. Mən ümumi personaj adı çəkdim. Dedim bu show biznesin Buratinosu kimdir? Show biznesin başqa nəsə sualım var. Kim kimdir? Var. Mən deyim də. Buyurun. Var. Maraqlı. Amma o Buratinonu mən bunu nəyə görə dedim sizə, Rəvan? İndi mən də sizin mən görüm. Kameraya baxın görək. Yalan danışırsan axı Lətfə. Mənə Buratino yaxşı.